1981-ci ildə Azərbaycan Dövlət Dram Teatrının səhnəsində görkəmli dramaturg İlyas Əfəndiyevin Xurşud Banu Natavan piyesinin tamaşası nümayiş etdirildi. Azərbaycanın birinci katibi Heydər Əliyev ilk dəfə səhnədə canlandırılan Natavan obrazına tamaşa etmək üçün şəxsən gəlmişdi. Əgər bu dünyada xoşbaxtlıq deyilən bir həqiqət varsa, o yalnız insanın öz vətəninə, öz mənliyinə, öz ləyaqətinə sahib olmasındadır. Mən çox yadımdadır ki, biz deməli, Ulu Öndər İdər Əliyev gəlib bu tamaşıya baxanda demişdi ki, İlyas müəllim, siz Natavanı bizə olduğu kimi tanıtdınız və bir dənə də maraqlı söz işlətdi ki, siz Natavana bəraət qazandınız. Bu bəraət nədən ibarət idi? Çünki böyük xan qızı haqqında müəyyən vaxtı ilə həcivlə ərzad yazılmışdı. Onun haqqında lazımsız fikirlər var idi. Kreml senzurası 1981-ci ildə bu tamaşanın Xan qızı adı ilə səhnələşdirilməsinə icazə vermir. Piyesin müəllifi və rejissor tamaşanın adını dəyişdirib Xurşud Banu Natəvan qoysalar da bu səhnə əsərinin ən vacib hissəsinə, baş qəhrəmanın sonuncu monologuna deyimirlər. Onu da deyin ki, bu uçurumlu yolların sonunda bizə öz birliyini, öz xoşbaxtlığını tapmış Azad Azərbaycan gözlüyür. Heydər Əliyev sonuncu monoloq haqqında fikrini bildirmir. Halbuki istəsəydi, həmin monoloqu çıxarmağı ən azından tövsiyə edə bilərdi. Premyeradan bir müddət sonra Glavlit vasitəsilə həmin son monoloqu çıxarmaq istəyirlər. Amma çox keçmir ki, hələ də bilinməyən səbəb üzündən baş senzor fikrindən daşınır. Və bundan sonra hər dəfə bu tamaşaya baxan insanlar Natəvanı Azərbaycanın, Qarabağın, Şuşanın azadlığını arzulayan, bunun üçün canından və malından keçən tarixi şəxsiyyət kimi tanımağa başlayırlar. Xurşud Banu Natavan bizim üçün elə bir obrazdır ki, hər fərdi bir insanın öz Natavanı var. Əgər bizim rəssamların əsərində Natavanı necə çəkirlərsə, hərənin elə bir öz Natavanı vardır. Və mən də Xurşud Banu Natavanı səhniyə quruluş verəndə bizim böyük sənətkarımız Amalə Pərahovanın simasında gördüm və onun böyük aktör potensialında. Və Amalə Pərahova həqiqi mənada ilk dəfə Azərbaycan tamaşasına Xurşud Banu Natavanı canlı olaraq çatdırdı. Nəyə görə Xurşud Banu Natavan obrazı rejimi bu qədər narahat edirdi? Birinci səbəb o idi ki, Xurşud Banu Qarabağ xanlarının nəslindən idi. 1832-ci ildə Şuşada anadan olan bu qız, ailənin yeganə övladı və Qarabağ xanlarının sonuncu vərəsəsi olduğu üçün onu sarayda Dürriyekda, tək inci çağırardılar. Xurşud Banu Natəvanın yaşayıb yaratdığı 19-cu əsr Azərbaycanda gümüş dövr kimi səciyyələndirilir. Bu dövrdə Azərbaycan keşməkeşli tarixdən keçirdi. Artıq Azərbaycanda Avropaya qapı açılır və Xurşud Banu Natavan da bu qapını açanlardan biri idi. Mən belə deyərdim ki, Avropanın qapısının açarı bax o cür nə qadınların əlində idi. Xurşud Banu ərəb, fars, türk dillərində sərbəst danışan, mükəmməl biliyə malik olan, Cavanşirlər və Ziyadoğulları xan nəsillərini təmsil edən bir elitanın nümayəndəsi idi. Tiflisdə və Bakıda yaşaması, məşhur mədəniyyət, ictimai və siyasi xadimlərlə görüşməsi, Çar Rusiyası generalının həyat yoldaşı olması, bir sözlə bu mühit onun yaradıcılığına, düşüncəsinə təsirsiz ötüşmədi. Xurşudbanın Natəvan demək olar ki, onu babalarından miras qalan o bütün mülklərini, bütün varidatını Şuşa ədəbi mühitinin, Şuşa mədəni mühitinin, marifçiliyin inkişafı üçün sərf etmişdi. 1845-ci ildə atası Mehdiqulu xanın vəfatından sonra onun bütün hüquqları qızı Xurşud Banuya keçir. Bu dövrdə Qarabağda ədəbi mühit artıq təkmil şəkildə formalaşır və artıq ədəbi məclislər yaranmağa başlayır. Nizami, Füzuli və Nəvai kimi nəhənglərin poetik ənənəsinin davamçısı olan Xurşud Banu genetik olaraq şair idi. Anası Bədircahan bəyim,
bibiləri Gövhər Ağa və Ağabəyim Ağa şair olmuşdular. 1872-ci ildə Xurşudbanunun təklifi ilə mühasibi Mirzə Rəhim Bey Fəna yaratdığı ədəbi məclisi saraya gətirir. Beləcə məclisi üns yaradılar. Məclisin aqsaqqalı Mirzə Sadıq Piranın Natəvan təxəllüsü verdiyi Xurşudbanu Natəvan isə sədr olur. Və bir nüansı xüsusi qeyd etmək lazımdır ki, o dövrdə Avropada qadınlar əsərlərini nəşr etdirmək üçün kişi adları götürürdülərsə, Azərbaycanda bir qadın kişilərin iştirak elədiyi məclisə rəhbərliyə edirdi və tək bir qadın deyil və digər şairə qadınlar da həmin məclisdə rahat oturub kişilərlə şeirləşə bilirdi. Özü Xurşudbanu Natəvan şeir yazan kimi elə Qarabağın özündə neçə nəfər dəstə ilə onlar Xurşudbanu Natəvanın şeirlərinə nəzirələr yazırdılar, ona bənzəməyə çalışırdılar, Xurşudbanu Natəvan kimi deməli olmağa çalışırdılar. Bu da onu göstərir ki, Xurşudbanu Natəvan sözü təqi mənasında çox istedadlı bir şairə olmuşdu. Və orada təkcə şeir söz məclisi deyildi, orada eyni zamanda onu biz musiqi məclisi kimi, rəsm əsərlərinin nümayişi kimi, xəttatlıq kimi müxtəlif sənət sahələri də orada inkişaf etməyə başladı ki, bu da Xurşudbanu Natəvanın bir fəaliyyətinin bir tərəfi idi. Məclisi ünsün yaranması ədəbiyyat həyatında böyük hadisə idi. Buna qədər şairlərin toplaşacağı, problemlərini müzakirə edəcəkləri yer, eyni zamanda ümumi qayda qanun yox idi. Məclis bu sahədə səliqə səhman yaratdı. Şairlərin, xanəndələrin və digər sənətlərin adamlarını bir yerə yığan yeni-yeni məclislərin formalaşmasına səbəb oldu. Lakin məclisi üns Qarabağda eyni zamanda maarifçiliyin, təhsilin inkişafına güclü təkan verdi. Çünki qəzəl yazmaq üçün həm də savadlı olmaq lazımdır, ərzu bilmək lazımdır, yazını bilmək lazımdır. Ona görə də Xurşudbanu Natəvanın məclisinə savadlı insanlar yığışdı və bu böyük şöhrət tapdı. Üzeyir Hacıbəyevin böyük qardaşı Zülfüqar Hacıbəyevin institutumuzun fondunda mühafizə olunan şəxsi arxivində Xurşudbanu Natəvanla bağlı xatirələr öz əksini tapıb. Həmin xatirələrdən biz öyrənirik ki, həm Üzeyir Hacıbəyev, həm də Zülfüqar Hacıbəyev o özünün Qur'anının altından keçirərək xeyir dua vermiş və Qur'an-ı Kərimdən uyğun ayələri oxuyandan sonra onları Qori müəllimlər seminariyasına göndərmişdi. Xan qızı 1870-1880-ci illərdə Qafqazın nüfuzlu iş adamı və xeyriyyətçisi adını qazanmışdı. 1911-ci ildə Kaspi qəzeti yazırdı ki, Qarabağla birlikdə bütün Zakafqaziyanın sənət sahibləri onun himayəsinə sığınırdı. Uzaq şəhərlərdə oxuyan azərbaycanlı tələbələr, yoxsul alim, şair və sənətkarlar ondan yardımlar almışlar. Şamaxıda təsis olunan Svetaya Nina qızlar məktəbinə 1000 rubl yardım göstərmiş, yolların çəkilməsi, körpülərin salınması, məktəb binalarının tikilməsi üçün illik gəlirindən xüsusi fond ayırmışdı. Natəvanın yaşadığı bu ev ətrafa nur saçan xeyirxah əməllərin mərkəzinə çevrilmişdi. Onun bəslədiyi Qarabağ cinsli köhlənlər 1867-ci ildə Parisdə, Əlcəzairdə, 1869-cu ildə isə Moskvada dünya sərgisində birincilik qazanmış qızıl medala, fəxri fərmana layiq görülmüşdü. 1886-cı ildə tərtib etdiyi 227 səhifəlik Gül Dəftəri adlı məşhur albom isə Respublika Əlyazmalar Fondunda saxlanılır və əlbəttə Xurşudbanu Natəvan torpağını, vətənini, xalqını sevən hər sözü və hərəkətində onları müdafiə edən dövlət xadimi idi. 1861-ci ildə anası Bədircahan bəyim dünyasını dəyişəndən bir müddət sonra Rusiya hökuməti Xankəndinə yiyələnmək üçün müxtəlif iyrənci əməllərə əl atır. Lakin Xurşudbanu Natəvan Xankəndinə olan varislik hüquqlarını sübut edir və Rusiya hökuməti geri çəkilməyə məcbur olur. Belə süni problemlər yaratmaqla Rusiya imperiyası Natəvanı bezdirməyə və nəticə etibarilə Xankəndinə olan varislik hüququndan imtina etdirməyə çalışırdı. İlyas Əfəndiyevin Xurşudbanu piyesində də bu məqama toxunulur ki, Xurşudbanu bu torpaqları almaq üçün o Tiflisə səfər eləyir. Ona sual verirlər ki, sən bu qədər ərazini nə üçün istəyirsən, sənə təkcə Şuşa bəs eləmir? O zaman deyir ki, mən tək deyiləm.
Məni Şuşa məni gözləyir. Şuşanın ümidi mənəm və bütün torpaqlar mənim kəndlilərim acıdır. Onların məktəbi yoxdur, mədrəsəsi yoxdur. Mən bütün o əraziləri onlar üçün istəyirəm. Tək özüm üçün istəmirəm. Və onların bir çoxunu o yenidən əldə eləməyə, baba mülklərini geri qaytarmağa nail ola bilər ki, bax bu da Xurşudbanu Natəvanın bir belə deyək əməyidir. Beləliklə Xurşudbanu Natəvanın adı gələndə Rusiya imperiyasında Bolşevik Rusiyasında qıcıqlandıran əsas səbəb bu şəxsiyyətin həyatı, onun vətəni Azərbaycan üçün gördüyü işlər idi. Bu səbəbdən də rejim hər vəclə onu ləkələməyə, adını tarixdən çıxarmağa çalışırdı. Lakin Azərbaycan xalqının qəlbinə silinməz möhür kimi vurulan Natəvan sevgisini əmrlə, göstərişlə, senzura ilə unutturmaq qeyri-mümkün idi. 1960-cı ildə Bakıda Xurşudbanu Natəvanın büstü qoyuldu. 1981-ci ildə ümummilli lider Heydər Əliyevin iştirakı ilə Azərbaycan Dövlət Dram Teatrında ilk dəfə Xurşudbanu Natəvan pyesinin tamaşası nümayiş etdirildi. 1982-ci il avqustun 2-sində isə Şuşada Heydər Əliyevin və Zərifə Əliyevanın iştirakı ilə Xurşudbanu Natəvanın büstünün açılış mərasimi keçirildi. Mən də o vaxt atamla birlikdə buradaydım. Bax, bir qədər bu yerdən aralı bir yerdə Xurşudbanu Natəvanın büstü qoyulmuşdur. 1992-ci il mayın 8-də Şuşa ermənilər tərəfindən işğal olunandan sonra Natəvanın evi darmadağın edilmişdi. Güllə yaraları almış Natəvanın, həmçinin dahi Üzeyir bəyin və Bülbülün bürüncdən hazırlanmış büstləri oğurlanaraq satılmaq məqsədi ilə Tiflisə aparılmış, Əlvan metal əritmə məntəqəsində aşkar olunaraq Bakıya gətirilmişdi. Görün, nə qədər insanlar alçaq keyfiyyətli olmalılar ki, tarixi şəxsiyyətlərin xatirəsi olan büstlərini güllə ilə vurasan, təhqir edəsən, ondan sonra aparıb bunu əritməyə istəyəsən. 30 ilə yaxın davam edən işğal Azərbaycan xalqına nə tarixi torpaqlarını, nə də bu torpaqlar uğrunda yorulmadan mücadilə aparmış tarixi şəxsiyyətlərini unutdura bildi. Əksinə, Azərbaycan şairəsi Xurşudbanu Natəvanın irsi Şuşanın, Qarabağın, Azərbaycanın sərhədlərini aşaraq dünyada daha da geniş tanıdıldı, öyrənildi, sevildi. 30 illik əsarətə bir dəfəlik son qoyan 44 günlük vətən savaşından sonra Natəvan bulağına yenidən su gəldi. Natəvan bulağını bərpa eləmişik. Keçən dəfə Şuşada olarkən, burada olarkən, yanvar ayında, daha doğrusu, demişdim ki, Natəvan bulağını bərpa edəcək və yenə də bulaq Şuşa sakinlərinin, qonaqların sərəncamına veriləcək. Mənfur düşmən bu bulağı qurutmuşdur, bütün bulaqları qurutmuşdur. Bir də onu göstərir ki, Şuşa ermənilər üçün həmişə yad şəhər olur. Və indi isə Şuşa dirçəli və Şuşanın rəmzlərindən biri olan Xan qızı bulağı bərpa edilib, bu bulaqdan bugün su içmişəm. Su nurdu, su bərəkətdi və su yaddaşdı. Keçmişlə gələcəyin arasında körpü olan yaddaş. Bu yaddaş Xurşudbanu Natəvan düşüncəsinin yaratdığı mənəvi dəyərləri, vətən sevgisini, düşmənə diz çöktürən Natəvan məhəbbətini nəsillərdən nəsillərə ötürür, gələcək xoşbəxtliyimizin möhkəm təməllərinin qurulmasına xidmət edir. Bu bulaqdan gələn su eyni zamanda rəhmət, hüzur, sabitlik və inkişafdır. Ona görə Ağdamdakı imarət kompleksində uyuyan Xurşudbanu Natəvanın ruhu şaddı. Şaddı ona görə ki, onun yatdığı azad Azərbaycanın torpaqlarına yenidən əsl sahibləri, Azərbaycan xalqı qayıtdı. Tarixi ədalət bərpa olunur. Biz tarixi ədaləti bərpa edirik. Güc hesabına, əzm, iradə hesabına, cəsarət, mətanət hesabına, milli ruh hesabına. Natəvan, Üzeyir bəy, Bülbül milli ruhumuzun təcəssümüdür. Onların əziz xatirəsi
bizim qəlbimizdə əbədi yaşayıb və əbədi yaşayacaqdır. Qarabağ, Azərbaycan.